Azərbaycan tarixdə ilk dəfə öz təbii qazını Trans-Adriatik boru kəməri vasitəsilə Avropa bazarına birbaşa çıxarmağa nail oldu. Bu, Azərbaycan üçün böyük bir addımdır, çünki layihə illik gəlir gətirəcək və ölkənin iqtisadi təhlükəsizliyinə, rifahına töhfə verəcək. 4,5 milyard avroya başa gələn layihə Xəzər qazını Azərbaycandan, Gürcüstan və Türkiyə üzərindən Avropaya çatdıracaq və beləliklə Avropa üçün təbii qaz mənbələrini şaxələndirəcək. Kitab layihəsinin gücü artıq 10 milyard kubmetrdir və avqust ayına qədər 20 milyard kubmetrə çatdırılması gözlənilir. 10 milyard kubmetrdən artıq 8 milyard 800 milyon kubmetrinə İtaliya dövləti tərəfindən alınmışdır və yaxın bir zamanda Azərbaycan artıq neft ölkəsindən qaz ölkəsinə çevrilməkdədir. Dünya bazarına böyük qaz ixracatçısına çevrilən Azərbaycan bu kəmərlə həm özünün, həm də Avropanın enerji təhlükəsizliyini təmin edir. Vaxtı ilə tək bir qaz tədarükçüsündən asılı olan və qaz kəsintiləri səbəbiylə böyük problemlər yaşayan Bolqarıstan, təbii qaza tələbatının 33%-ni bu kəmər vasitəsilə təmin edəcək. Eyni zamanda TAP Yunanıstanın qaz ehtiyacının 20%, İtaliyanın isə 10,5%-ni ödəyəcək. Trans-Adriatik boru kəmərinin Yunanıstan və Albaniya ərazisində, habelə İtaliyadakı çıxış nöqtələri Azərbaycan qazının digər Avropa ölkələrinə nəqli üçün də imkanlar açır. Cənub qaz dəhlizinin sonuncu segmenti olan TAP Azərbaycanın iqtisadi gücü ilə yanaşı siyasi çəkisini də artıracaq. Müasir dünyamızda dövlətlərin gücünü onun enerji ehtiyatlarına malik olub-olmaması ilə səciləndirirlər. Və nəzərə alsaq ki, enerji təhlükəsizliyi eyni zamanda milli strategiyanın əsas elementlərindən biridir, o zaman çəkinmədən deyə bilərik ki, Azərbaycanın enerji strategiyasının təməlində əsası ümumili lider Heydər Əliyevin müdrikliyi, eyni zamanda siyasi uzaqgörənliyi nəticəsində baş tutan əsrin müqabiləsi dayanır. Və vaxtilə iqtisadi və siyasi blokada şəraitində yaşayan Azərbaycanı ümumilli lider bu çətin məqamdan xilas etdi və xarici investorları inandırmağa müvəffəq oldu ki, yenicə müstəqillik əldə etmiş Azərbaycana investisiya qoymağa başlasınlar. Və nəzərə alsaq ki, enerji təhlükəsizliyi artıq bu qədər mühüm əhəmiyyət kəsb etməyə başlamışdır. Təbii ki, bu məsələ Avropa İttifaqının xarici siyasətinin kürəti istiqamətlərindən birinə çevrilmişdir və ümumiyyətlə Avropa əvvəlki illərdə yaşadığı çətinlikləri nəzərə alaraq yeni alternativ enerji mənbələri axtarışına çıxdı ki, Azərbaycan bu baxımdan Avropanın etibarlı tərəfdaşı qismində çıxış edir. Cənub qaz dəhlizi layihəsinin bu qədər uğurla yekunlaşması Azərbaycan-Avropa münasibətlərinə də yeni bir nəfəs, yeni bir impuls gətirmiş olacaq ki, Avropa İttifaqının özü Azərbaycanla olan münasibətlərində son dərəcə maraqlıdır və Cənub qaz dəhlizi layihəsi bu məsələdə xüsusi önəm daşıyır. Qeyd edək ki, Trans-Adriatik boru kəməri Xəzərin Azərbaycan sektorundan təbii qazı Yunanıstandan Albaniya və Adriatik dənizindən keçərək İtaliyaya və daha sonra Qərbi Avropaya nəql edəcək. Cənub qaz dəhlizi layihəsinin sonuncu segmenti olan TAP kəməri ilə Şahdəniz 2 layihəsi çərçivəsində hasil olunan qazın ilkin olaraq ildə 10 milyard kubmetrinin Avropaya nəqli nəzərdə tutulur. Bununla Avropada təxminən 7 milyon ailə enerji ilə təmin ediləcək. Bu boru kəməri Türkiyə-Yunanıstan sərhəddində TANAP, yəni Trans-Anadolu boru kəmərinə qoşularaq Yunanıstan, Albaniya və Adriatik dənizindən keçməklə İtaliyanın cənubuna qədər uzanır.